Mövqelərimiz atəşə tutuldu. Müdafiə Nazirliyi təcili məlumat yaydı. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizi yetərincə like edin ki, erməni dığaları xəbərimizi spam etməsin. Onlara 44 günlük müharibədəki kimi gücümüzü virtual xəbərdə də göstərək və like edək. Öncədən təşəkkürlər. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 4-ü saat 14:50-də Basarkeçər rayonunun Əzizli kəndi ərazisində yerləşən mövqelərindən, Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yelici yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Yeni Sabah Azər Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Allah ordumuzu qorusun. Kanal Time olaraq mövzunu diqqətdə saxlayacaq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.